Azerbaycan. Üzeri yandıraq, üzeri yandıraq. Azərbaycan sərhədçisi bilir ki, dövlət bayrağımıza məhəbbət vətənimizə məhəbbətdir. Dövlət bayrağına olan sevgimiz dövlətçiliyimizə olan sevgidir. Və bugün hər bir Azərbaycan sərhədçisi bilir ki, dövlət bayrağına ehtiram Ali Baş Komandanımıza ehtiramdır. Əminəm ki, yaxın zamanlarda Azərbaycan Respublikasının prezidenti Silahlı qüvvələrimizin Ali Baş Komandanı Cənab İlham Əliyevin rəhbərliyi altında, işğal altında olan torpaqlarımız işğaldan azad olunacaqdır. Yer getir.